demək olar ki, 3000 nəfər biz şəhid vermişik. 3000 nəfəri biz əgər 44 günə bölsək, yəni hər günə bizim 68 şəhidimiz olur. Yəni sutka ərzində. Və maksimum burada yarım gün ərzində şiddətli və ara-sıra döyüşlər baş verib, bir gün ərzində 71 nəfər bizim şəhidimiz olur. Mən düşünürəm ki, 44 günlük savaşdan fərqli olaraq, burada olan itkilərin sayı, gördüyünüz kimi, verilən rəqəmlər əsasında, sabah heç kim buna görə bizi ittiham etməsin çoxdur. Dəyərli izləyicilər, Kanal 13 efirindən sizləri salamlayıram. Efirdən mən Şəmimin sizinləyəm. Qonağım isə ehtiyatda olan zabit, hərbi ekspert Təllan İvazovdur. Təllan müəllim, xoş gördük sizi. Mən də sizi və hörmətli izləyicilərinizi salamlayıram. Təbii ki, heç birimizin halı xoş deyil. Əgər hörmətli izləyicilərimiz hər hansı bir dağınıq hissələsələr, başa düşsünlər ki, yəqin ki, almaqla qarşılayacaqlar ki, bu hansı vəziyyətdən irəli gəlir. Amma düşünürəm ki, xalqımız bütün bu keşmekeşlərdən, başına gələn faciələrdən həmişə qısa bir müddətdə, zaman müddətində özündə qüvvət tapıb, dik çıxıb, sağlam vəziyyətdə çıxıb, gümrah çıxıb. Düşünürəm ki, bu faciədən də o şəkildə çıxa biləcək. Ona görə də hamımızın başı sağ olsun deyirəm. Sağ olun, Təllan. Təllan müəllim, hər kəsin bildiyi kimi 13 sentyabr tarixində Ermənistan silahlı qüvvələri Azərbaycan ordusunun mövqelərini atəşə tutması nəticəsində 71 şəhid verdik. Açıqlanan rəsmi məlumata görə doğrudur. Ermənistan tərəf də ciddi itkilər verib. Açıqlanan məlumata görə 400-ə qədər itki verib. Ancaq 71 şəhid xalqımız üçün doğrudan da çox ağır, böyük itkidir. Sizcə bu qədər şəhid verməyimizin səbəbləri nədir? Yəni, bu ordu rəhbərliyindəki boşluq, səhlənkarlıq, döyüş planının düzgün hazırlanmaması kimi hallar buna səbəbdir mi? Yoxsa elə döyüşün gedişatının təbii nəticəsidir? Sualınız olduqca geniş, əhatəli cavab tələb edir, analiz tələb edir və bu təhlilin aparılması üçün bəzi bizim həmkarlar elə ilk anındaca həmişə olduğu kimi hansısa bir prognozlar verirlər, mülahizələr, şərhlər verirlər. Amma mən düşünürəm ki, bir qədər zaman keçməlidir, çünki bizim əlimizdə tam şəkildə aparılan əməliyyatın, ümumiyyətlə baş verən hadisələrin haqqında yalnız səthi məlumatlar var, verilən məlumatlar var. Və bunun üçün mən düşünürəm ki, sizin sualınıza tam şəkildə cavab vermək üçün bir qədər zamana və informasiyaya ehtiyac var. Çünki mən umumən hər hansı bir hadisə barədə fikir söyləməzdən öncə səhid məlumatları əsaslanıb ondan çıxış etmənin tərəfindəyəm. Amma burada, bugün baş verən hadisələrə ilk baxışdan məlum xəbərlər, informasiyalar çərçivəsindən yanaşsaq, gəlin belə deyək. Ötən sonuncu 2 il öncə baş verən vətən savaşında bizim itkilərimiz, təbii ki, mən bu ifadəni əleyhəm təxminən, heç vaxt təxmin olmamalıdır, dəqiq olmalıdır. Sadəcə olaraq bildiyiniz kimi 2091 nəfər, sonradan isə daha sonra aldığı yaralardan keçirilən olsun. Dəqiqə idi, dəqiq olmaması üçün demək olar ki, 3000 nəfər biz şəhid vermişik. 3000 nəfəri biz əgər 44 günə bölsək, yəni hər günə bizim 68 şəhidimiz olur. Yəni sutka ərzində, bir gün ərzində, sutka ərzində və s. Burada isə verilən rəsmi məlumat əsasında bir neçə saat gedən döyüş və ondan sonra erməni tərəfinin yalvarışları nəticəsində atəşkəs elan olunması, atəşkəs sonra isə yenə də erməni tərəfinin təxribatı nəticəsində müəyyən qədər bu atəşkəsin pozulması və sonrasında da atəşkəsə demək olar ki, tamamən riayət olunması. Və maksimum burada yarım gün ərzində şiddətli və ara-sıra döyüşlər baş verib, bir gün ərzində 71 nəfər bizim şəhidimiz olub. Və bildiyiniz kimi, müharibələrin hamısında həlak olanların 2 ya 3 dəfə çox da həmişə yaralanan, əlin düşən və umumən həsarət alanlar olur. Mən düşünürəm ki, 44 günlük savaşdan fərqli olaraq burada olan itkilərin sayı, gördüyünüz kimi, verilən rəqəmlər əsasında, sabah heç kim buna görə bizi ittiham etməsin, çoxdur.
Ancaq bu hansı şəraitdə baş verib? Bu ümumən cəbhə xəttinin boyunca baş verib. Və verilən məlumatlarda budur ki, bir tərəf Daşkəsəndən tutmuş Gədəbəy, sonra Kəlbəcər, Laçın, əsasən bu istiqamətlərdə düşmən tərəfinin təxribatlarının qarşısı alınıb və təbii ki, düşmənə layiqli cavab verilib. Və artıq bu qızışan deməli, halda davam etdiyi üçün ən ağır toplardan, minamiyotlardan istifadə edərkən təbii ki, hər iki tərəfdə bu itkilərin sayı çox olub. Bir də mən onun tərəfini deyəm ki, yəqin ki, bütün bizim həmkarlarımız, sizin həmkarlarınız hal-hazırda alınan məlumatları saxçılıq edirlər və bu məlumatları dəqiq analiz etdikdən sonra sizin sualınıza bugünkü nisbətən daha dəqiq formada cavab vermək mümkün olacaq. Ancaq mən düşünürəm ki, hər halda itkilərin sayı bu qədər olmamalıdır. Təlan müəllim, siz bu döyüşdən sonra bir status yazmışsınız ki, sosial şəbəkə hesabınızda qeyd etmişsiniz ki, vətən savaşından sonra ən müxtəlif bəhanələrlə, böhtanlarla bu möhtəşəm qələbəni bizə yaşadan komutanları durmadan qarlayan çətə məqsədinizə nail oldunuz. Əməliyyat planları və yerinə yetirilməsində onların iştirakı olsaydı, ortada ayrı nəticə olardı. Yəni, maraqlıdır ki, o dediyiniz çətə kimlərdir, hansı komutanları qarlayırdılar ki, onların bugün iştirakı vacib idi? Fikir verin, mən ordunun ilk günlərindən onun sırasındayım, qurulmasında iştirak etmişəm. Sonra isə təbii ki, öz xahişimlə getmişəm, çünki daha gənc, daha perspektivli kadrlar gəlirdi və ordumuzu onlar idarə edirdi, çox yaxşı da idarə elədilər. Və təbii ki, əvvəl 2016-cı ilin aprel hadisələrində gördüyünüz kimi olduqca vacib məntəqələr alındı. Daha sonra isə təbii ki, müəyyən xırda münaqişələr oldu. Daha böyük bizim geniş maşdablı vətən müsavaşı isə 2020-ci ilin sentyabr ayının sonunda baş verdi. 44 günlük savaşdan sonra isə biz demək olar ki, torpaqlarımızın işğalda olan ərazilərimizin 90%-dən çoxunu asad etdik. Çox təəssüflər olsun ki, bu illər ərzində ordumuza həmişə qara yaxmalar olub. Ona qarşı istər aidəti orqanlar, şəxsiyyətlər tərəfindən hər hansı bir onların hüquqlarını pozan, onların maddiyatını aşağı salan müəyyən addımlar atılıb və digər tərəfdən də müəyyən mətbu orqanları tərəfindən, məxsusi olaraq idarə olunan məxsus orqanları tərəfindən müəyyən insanları, müəyyən kampanyaları qaralayan kampaniyalar apırıb. Fikir verin, 2017-ci ildə bu günləri olduqca geniş maşdabda müzakirə olunan məlum tərtər olayları baş verib, faciəsi baş verib və insanlarımızın, hərbiçilərimizin çoxu nahaqdan olaraq o hadisələrdə günahlandırılıb, hətta bəziləri qətl olunub, bəziləri şikəst edilib. Amma çox təəssüflər olsun ki, həmin hadisələr baş verərkən çox az sayda mətbu orqanları, ictimai şəxslər buna adekvat münasibət bildirdilər. Onlardan da biri mən olmuş, bildiyiniz kimi. Amma ehtiyatla, çünki həmin anda baş verən hadisələrdə belə idi ki, əgər sən çox həddən ziyada bu barədə informasiyalar versəydin, çıxış eləsəydin, yəqin sən də onların bura sırasına qatdırmaq qorxun vardı. Amma üstündən bir müddət keçir, vətən müharibəsində bizim şanlı qələbəmiz baş tutur. Bundan dərhal sonra bugün həmin sizin mənlə müzakirə etdiyiniz zonalarda baş verən olaylarda vətənin müdafiəsində iştirak edən, canlı fəda edən hərbçilərimizin, yəni müddətdən artıq xidmət edənlərin, gizirlərin, zabitlərin maaşı bəzi hərbçilərdə yarıya endirilir. Və buna adekvat olaraq bizlərin münasibəti, sizlərin münasibətindən sonra müəyyən artırmalar oldu, amma tam şəkildə olmadı. Yəni, cavab da belə oldu ki, bu şəxslər artıq müharibə bitdiyi üçün, cəbhə zonasından kənarda olduqları üçün, yəni onlar əgər cəbhə zonası deyəndə mütləq Ermənistanla bilavasitə sərhəddə düşməndən üzə və bugün Rus hərbçilərinin nəzarəti altında olan bölgələrdə bilavasitə erməni yaraqlarla olanlar nəzərdə tuturlar, amma ondan bir qədər içərdə, tutalım Laçında, Kəlbəcərdə və s. yerdə olanlar isə bu sahəyə aid etmirdilər.
Təbii ki, buna münasibətimiz kəskin oldu. Müəyyən qədər irəliləyiş olsa da, amma tam şəkildə buna biz nail ola bilmədik. Bundan sonra isə çox böyük təşkil olunmuş şəkildə Tərtər qurbanlarının müdafiəsi altında olduqca böyük şəkildə, geniş şəkildə hər tərəfli kampaniya başladı. Və bu kampaniyanı başlayan şəxslərdən sonra isə müəyyən qədər hiss olundu ki, həmin o işdə adı keçənlər özlərinin müdafiəsini təşkil etməkdən ötəri bir tərəfdən filankəsin günahlandırılması, digər tərəfdən filankəsin günahlandırılması. Və bu qarşılıqlı günahlandırmalar şəraitində yenə də təqsirləndirilən hərbçilər oldu. Yəni, Tərtərdə günahsız yerə döyülən, şikəst olunan, hətta qətl olunanlar şəxslər hərbçilər idi. Onları bu əzabı verilməkdə günahlandırılan şəxslər hərbçilər oldu. Onlar tutuldu həmin zamanda bildiyiniz kimi. Daha sonra yenidən, deməli, istintaq qrupu yaradılıb, yenidən məsuliyyətə cəlb olunan şəxslər yenidən hərbçilər oldu. Yəni, bu illər ərzində bu müşahidələrimiz əsasında onu deyə bilərik ki, əgər döyüş şəraitində, postlarda olanlardan kimsə qaçırsa, kimsə özünə qəsd edirsə və hər hansı bir insident baş verirsə, ən azından 5-6 rəhbər heyət cəzalandırılır. Təsəvvür edin, Vətən Savaşından öncə bir baş leytenant erməni kəşfiyyatçısı orada tutularkən, ona qarşı hər hansı bir hərəkətlərdə bulunan 13 nəfər hərbçi cəzalandırılır. Təsəvvür edirsiniz bunu? Və bütün bunun nəticəsində bizim hərbçilərimiz, peşəkar hərbçilərimiz sıradan çıxarılır. Ordu səslərindən qovulur. Yahuların rütbələri, vəzifələri aşağı salınır. Bu da təbii olaraq bu sahədə araşdırma apan bizləri çox narahat edir. Yenə də deyirəm, bundan bəziləri istifadə edib deməsin ki, güya mən kimlərisə müdafiə etmək istəyirəm. Qətiyyən, kimin günahı varsa, sübut olunsun, cavab verilsin. Amma günahı olanlar tək hərbçilər deyil. Orada 4 orqanın bir yerdə bəyanatı var. Amma çox təəssüflər ki, bugün həmin 4 orqanın hamısı deyir ki, mən gələndə belə hadisə olmuşdu. Yəni, yenə də yumurlanır, fırlanır, hərbçilərin boynunda qalır. Yax, mən bunu nəzərdə tutmuşam və düşünürəm ki, həmin dövrdə kənarlaşdırılan, vəzifədən çıxarılan, tutulan və s. olan hərbçilər ki var, bütün dövrlərdə, bütün zamanələrdə hərbçilərin, generalların bu kimi hadisələrdə iştirakı olub, hətta Stalin kimi bir qan içəyən tutalım, bir despot, görürsən ki, o həqiqətən təqsiri olan generalları tutalım, Jukovun və digər hərbi sərkərdələrin zəmanəti ilə buraxır, gətirir, sıraya qoyur ki, onlar onun üçün vuruşsunlar. Amma bugün elə bil ki, biz ənənəvi olaraq bizim müdafiə nazirliyimiz olmayıb, Sovet vaxtında hər bir nazirliyimiz olsa da, biz 91-ci ildən etibarən döyüşə-döyüşə özümüzə bu nazirliyi yaradırıq. Sonra bizim digər xalqlarda olduğu kimi tutalım, hər biriminə o qədər də bizim meylimiz olmayıb, bunun obyektiv və subyektiv səbəbləri var. Və az çox yetişdirdiyimiz zabitlərimizi də, hərbçilərimizi də bax belə hallarla, digər hallarla günahlandırırıq, ondan sonra onlara müəyyən cəzalar verdirik. Bu günləri onların ən yaxşı, ən böyük cəzası ön cəbhədə olmalıdır. Türmədə oturub qarşı yemək deyil. Mən belə düşünürəm, çünki bizdə güllələnmə cəzası yoxdur. Bildiyim qədər də onların heç birinə ömürlü cəza verilməyib. Bugün hətta indi yeri gəlməsə də, düz gəlməsə də gördüyünüz kimi Putinin ən yaxın adamlarından sayılan Prigoja çıxır ən deməli canilərin qarşısında türmələrdə çıxış edir və deyir ki, həbsdə xanadan çıxanları gəlin döyüşün, 6 aydan sonra biz azadlıq veririk. Mən düşünürəm ki, hərbçilərin yeri həbsxana deyil, hərbçilərin yeri döyüş meydanıdır və bugün döyüş meydanında onlara böyük ehtiyac var. Təllam müəllim, yenidən son baş verən geniş miqyaslı təxribata diqqət çəkmənizi istəyirəm. Bəzi ekspertlər qeyd edirlər ki, sülh məramlılar Azərbaycan tərəfinin koordinatlarını Ermənistana, Ermənistan tərəfinin isə koordinatlarını Azərbaycana ötürüb. Yəni, bu kimi satqınçılıq halları ola bilərdim ki, bu qədər böyük itkilər vermişik. Bilirsiniz, heç bir versiyanı, mülahizəni kənarlaşdırmaq olmaz və xüsusən də 2 əsrdən bəri davam edən bu erməni, Azərbaycan, erməni, müsəlman deyirlər o vaxtı qarşı durmasında belə faktların sayı çox olub. Hətta ən çox misal kimi çəkilən bizim gözəl ədibimiz Cabbarlının
1905-ci il əsərində Atan Kazaklardır ifadəsi ki, hər gün biz bunu işləyib oxuyuruq. Mən o barədə bir şey deyə bilmərəm, çünki dəqiq əlimdə məlumat yoxdur. Hər halda biz bildiyimizi də ölkə rəhbərliyi, siyasi və hərbi rəhbərliyi də bilməmiş deyil. Ona görə də yəqin ki, bu mənada da adekvat tədbirlər görülməmiş deyil. İstər bizim tərəfimizdən, istər Ermənistan tərəfindən. Faktiki olan odur ki, bu sərhəd boyunca olan qarşıdurmadır. Siz sadəcə olaraq sualı elə yerdən verdiniz ki, mən bu hadisəni doğuran səbəblər barədə fikrimi deyə bilmədim. Siz yəqin başqa qonaqlarınızla bu barədə müzakirə etmişsiniz. Məsələ ən əsası ondan ibarətdir ki, bugün Ermənistan istər regionda, istər beynəlxalq aləmdə hər tərəfdən sıxışdırılıb və böyük sülh sazişinə imza atmaq üçün ona təzyiqlər edilir. Haqqı olaraq təzyiqlər edilir. Çünki bunun başqa yolu yoxdur. Ancaq təbii ki, Ermənistanın tərəfində olan müəyyən qüvvələr və daxili revanşist qüvvələr isə mövcud hakimiyyəti məcbur edirlər ki, bundan qaçsın, mütləq vaxtı uzatsın, ola bilsin hansısa daha mümbit şərait yetişə bilər. Bax, baş verən hadisələrin əsas kökü bundadır ki, cəmisi bir neçə müddət, yaxın bir müddət ərzində Brüsseldə olan və hamının çox belə maraqla, ondan sonra ümidlə gözlədiyi görüşdən sonra, hansı ki ümid verici orada məqamlar var idi, qəflətən belə hadisə baş verir. Gözlənilmədən belə bir hadisə baş verir. Mən düşünürəm ki, bunun əsasını orada axtarmaq lazımdır və Azərbaycan tərəfində təbii olaraq bir qalib tərəf olaraq haqqıdır ki, artıq 2 ildən yaxın bir vaxt keçməsinə baxmayaraq, yalnız Azərbaycan tərəfi bu üç tərəfli bəyanatda öz öhdəliklərini tamamen yerinə yetirir, qarşı iki tərəf isə onları yerinə yetirməkdən müxtəlif bəhanələrlə yayılır. Biz bunu avqust ayının əvvəllərində Şuşa-Laçın koridoru, Xankəndi koridoru ətrafında baş verən hadisələrdə gördük. Hansı ki, təbii ki, o bəyanatda əksini tapmayan, amma texniki işçi sənədlərdə əksini tapıb, razılaşmalarda əksini tapan məqamlar ki, var idi. Ora artıq yeni yol çəkilərindən sonra bizim hərbçilər yerləşdirilməli idi. Qəflətən ermənilər tərəfindən bizə namərd atəş açılıb bir hərbçimiz şəhid edildi və təbii ki, ondan sonra da onun cavabı verildi və həmin yüksəkliklər bizim nəzarətimizə keçdi. Yəni, belə hadisələrin daima biz 2 ildə şahidi olmuşuq. Baxmayaraq ki, o razılaşmalar olub özdə Rusiyanın araçılığı ilə. Amma çox təəssüflər olsun ki, yəqin ki, bu daha geniş maqtabda bugün baş verdi və yəni xırda deməli, qılcımlardan daha böyük alov törədi. Dediyiniz kimi, böyük qüvvələr Ermənistana təzyiq edirlər. Elə Azərbaycan mətbuatında da bu sülh yaratma prosesi artıq sülhə məcbur etmə kimi qeyd edilir. Bu sülhə məcbur etmə bir nəticə verəcəkmi? Ümumiyyətlə, bu Azərbaycan ordusunun əməliyyatları davam etdirilməlidirmi? Böyük Vətən Savaşından sonra mən daima bir fikir vurğulamışam ki, bugünkü mövcud şəraitdə, istər regional, istər beynəlxalq vəziyyətdə, istər bizim yaxın Türkiyə qardaş dövlətimizin apardığı əməliyyatlara və digər əməliyyatlara baxdıqda, bu artıq ötən əsrin ortalarında baş verən dünya müharibəsi deyil. Burada məsələnin müəyyən hissəsini hərbçilər, döyüşçülər yerinə yetirirsə, qalan hissəsində siyasət diplomatiya işə düşməlidir. Amma təəssüflər olsun ki, bizim bu məsələdə diplomatik addımların hələ ki biz nəticəsini görə bilmirik. Və əgər mənim fikrimi bilmək istəsəniz, təcrübəmdən, yaşımdan, ümumən istəyimdən belə çıxış edərdim ki, ümumiyyətlə bundan sonra nə o tərəfdə, nə bu tərəfdə itki olmasın. Hər şey vaxt uzansa belə yalnız diplomatik, siyasi dinc yollarından həll edilsin. Bunun üçün bütün şərtlər, bütün şərait var. Yalnız istək olmalıdır. Yalnız bu vaxta qədər olan razılaşmalara əməl edib biraz da irəli getmək lazımdır. Ermənistan tərəfi bu razılaşmalara əməl etmirsə, Azərbaycan o zaman nə etməlidir, sülhlə mümkün deyilsə? Düşünürəm ki, bu qədər tökülən qanlardan sonra, necə ki, dediyimiz kimi, o vətən savaşına qədər bütün dünya institutları onlara bunları təbliğ edirdi və məsləhət görürdü ki, bunlara əməl eləsinlər, etmədilər. Çünki etmədi ona görə ki, hər bir hakimiyyət öz ictimaiyyətinin təzyiqindən qorxurdu, onu devirəcəyindən qorxurdu. Amma baş verənlərdən sonra, ərkən də o da gec oldu, gərək elə ilk həftədə bütün ictimaiyyət və Ermənistan hakimiyyəti artıq sülhə gələydi. Artıq onlar başa düşdülər və düşünürəm ki, Ermənistan ictimaiyyəti artıq 2020-ci ilin
sentyabra qədər olan ictimaiyyət deyil. Artıq indiki Ermənistan ictimaiyyəti bu ilin avqustuna qədər olan ictimaiyyət deyilsə, istər Qarabağda yaşayan ermənilər, istərsə də Ermənistanda. Onlar vəziyyəti düzgün qiymətləndirməlidir və düzgün qiymətləndirməyə də çalışırlar. Bunu biz onların məğlub hakimiyyət kimi tarixə düşən Paşinyana səs verməyindən sonra gördük, hansı ki onun oponentləri belə bu səs verməni tanımaq məcburiyyətində qaldı. Yəni bu xalqın istəyidir və bu gün də düşünürəm ki, bu məsələlərdə xalqın böyük əsərəti, tam böyük əsərəti sülh istəyir, məsələnin sülh yolundan çözülməsini istəyir. Amma bu günlərdə bilirsiniz ki, bu böyük təxribatdan sonra Paşinyan yeni sənədləri imzalamağa hazır olduğunu bildirəndən sonra Ermənistan ictimaiyyətində bir narazılıq yarandı. Hətta parlamentin qapısını sındırmağa belə cəhdlər ediblər. Bu halda necə etmək mümkündür? Dediyimiz kimi biz bu cəhdləri dəfələrlə görmüşük. İstər o 44 günlük vətən müharibəsindən sonra bağlaşmadan, sülh müqaviləsindən sonra, istər digər hallarda hər hansı bir addımlar atılarkən biz revanşist qüvvələrin küçələrə axışaraq istifa tələblərini görürük. Ancaq bu böyükdür. Yəni bu ən çox 5000, 10000-dən o tərəfə keçmir. Digər bir tərəfdən isə biz mövcud hakimiyyətinin ümumən xalq tərəfindən dəstəkləndiyi də görürük. Yəni yeri gələndə onlar daha çox küçələrə adam çıxartmağa müəssər olurlar. Və mən düşünürəm ki, Ermənistanın başqa yolu yoxdur. Burada bilirsiniz, dövlətin, hökumətin və ümumiyyətlə ictimaiyyətin zəif durumda olması hər tərəfdə, istər hərbi, istər siyasi, istərsə də iqtisadi cəhətdən onu bir futbol topuna çevirib bu üç tərəfin arasında oynanılmağına məcbur edir. Bu tərəfin biri Moskvadır, biri Amerikadır, biri Qərbdir, Brüsseldir. Və burada cənub qonşumuzun da təbii ki öz maraqları var və bu maraqlar onu məcbur edir ki, hər hansı bir verdiyi bəyanatdan geriyə çəkilsin. O cümlədən həmin tərəflərin, həmin bucaqların dəstəyin nəticəsində orada içəridə olan o Ermənistanda olan o 5-ci kolonun təzyiqləri məcbur edir ki, hakimiyyəti geriyə addım atmağa məcbur eləsin. Son hadisədən sonra KTMT-nin missiyası İrəvana gəlibdir. Sərhəddə gərginliyi monitoring etmək üçün. Ancaq məlumata görə tam şəkildə gərginlik səngiməyib. Bu KTMT-nin missiyası dəqiqləşməmiş sərhəddə hansı monitoring aparıb nəticəyə gələ bilər? Yəni burada bir sülh yarada bilərmi? KTMT dediyi özünə zəif də olsa bir qurumdur, onun da özünün nizamnaməsi var. Və Ermənistan Respublikası da oranın tam hüquqlu üzvüdür. Amma Ermənistandan başqa baxdığımız kimi orada bütün dövlətlərlə bizim iki tərəfli müqavilələrimiz var, xoş məramımız var, yaxın dostluq əlaqələrimiz var. Təbii ki, orada ən əsas söz sahibi Rusiyadır və Rusiyanın münasibətini də biz bu son hadisələrdə görmüşdük. Mən düşünmürəm ki, orada hansısa bir ciddi qərar qəbul olunacaq Azərbaycana qarşı. Çünki doğrudan da siz demişkən, bu sərhədlər bizim tələblərimiz, Moskvada olan xəritələr, Ermənistanda olan xəritələr əsasında təyin olunmalıdır. Amma çox təəssüflər olsun ki, həmin o məlum sənəddən sonra təşkil olunan baş nazir müavinləri səviyyədə komissiyalar, onların yanında olan işçi komissiyaların işi məhz Ermənistanın bu işi sabotaj etmək səbəbindən lazım səviyyə qaldırıla bilmir. Biz istəyirik bu işlər olsun, gedişsin. Onların öz tələbləri var, bizim öz tələblərimiz var. Və eləcə də digər ölkələrlə biz bunu istər, İranla quru sərhədlərimizi istər, Rusiyanın quru sərhədlərimizi tam şəkildə biz aydınlaşdırmamışıq. Yalnız müəyyən qədər, səhv etməyimizə bir 30%-ə qədər Gürcüstanla qalıb bu işlər ondan davam edir. Bu normal bir şeydir. Bütün dünyada qəbul olunmuş bir qərardır, bütün qaydadır. Amma təəssüflər olsun ki, yenə də Ermənistan tərəfinin o hakimiyyətinin ehtiyatlı siyasəti, o ictimaiyyət qınağından qorxması qəti addımlar atmağına onların mani olur. Yəni burada işləmək lazımdır. Ancaq bu olmayacaqsa, təbii ki, sərhəddə olan qüvvələr arasında revanşist qüvvələrin nümayəndələri olacaqsa, onlar bizdəki kimi deyil, tutalım, tam bir iqtidar, tam şəkildə tamamilə silahlı qüvvələrə nəzarət edir. Orada da o içəridə var, o hansı ki revanşist qüvvələrlə əlaqəli olan və bu təxribatları törədən və sülhün bağlanmasında maraqlı olmayan. Onlar təbii ki, belə şeylər olacaq. Ona görə də Azərbaycan tərəfinin tələbi haqlıdır ki, bu məsələ tezliklə həllini tapsın və razılaşdığı kimi Zəngəzur koridoru da
Laçın koridoru kimi öz funksiyasını yerine getirmeye başlasın. Bu hadisədən sonra ümumiyyətlə səhhətdə vəziyyəti necə dəyərləndirirsiniz? Son durumu necə müşahidə edirsiniz? Təbii ki, biz hamımız verilən rəsmi məlumatlar əsasında fikir yürütməliyik. Kiminsə hansısa bir qohumunun, nə bilim, tanışının oradan verdiyi məlumat əsas götürülə bilməz. O məlumatlar əsasında və o cümlədən Ermənistan tərəfinin müxtəlif saytlarının verdiyi məlumat əsasında belə qənaətə gəlmək olar ki, əsasən vəziyyət sabitləşir. Sakitliyə riayət olunur və arada qalan müəyyən yaralı, tutalım, həlak olanların cəsədləri, onların axtarıb tapılması və qarşılıqlı şəkildə bir-birinə təhvil verilməsi məsələsi həll olunur. Ümumən sakitlikdir, sakitlik şəraitidir. Amma bundan sonra o baxır bizim hər iki dövlətin hökumətlər arasında olan danışıqların nəticəsinə, həmçinin bu araçılıq missiyasını yerinə yetirən institutların səviyyəsinə ki, onlar hansı səviyyədə bu məsələni yoluna qoymağa çalışacaqlar. Əgər Ermənistan tərəfi Fransa və digər onların hamilərinin arxasında duranların vasitəsi ilə bu məsələni yenidən qızışdırmağa, hansısa beynəlxalq institutlarda bizi təcavüzkar kimi qiymətləndirməyə başlasa, təbii ki, biz də ona qarşı adekvat tədbirlərimizi görəcəyik. Təbii bu da heç nəyə yaxşı şeyə gətirib verməyəcək. Çünki qurbanlar hər iki tərəfdə var. Mən düşünürəm ki, hər iki tərəfdə axan qanı durdurmaq lazımdır. Bundan da ötürü bütün tarixlərdə, müharibələrdə olduğu kimi sülh danışıqlarına qəti şəkildə başlamaq lazımdır. Ancaq nəticəli sülh danışıqları. Yəni uzun-uzadı artıq 30 ildən bəri davam edən o danışıqlar kimi yox. Real nəticəsi ola biləcək sülh danışıqlarına başlamaq lazımdır. Təlim müəllim, bir ictimaiyyət nümayəndəsi kimi başqa bir məsələyə elə mövzunuzla əlaqədardır, diqqətinizi çəkmək istərdim. Bilirsiniz ki, bu hadisədə atasız, anasız böyüyən Səbruhu Əhmədov şəhid oldu. Onun qardaşı bu hadisədən sonra bir açıqlama vermişdi ki, şəhid olan Səbruhu Əhmədovdan komandoya daxil olması üçün 6000 rüşvət alıblar. Video yayılmışdı belə bir. Bundan 2 gün sonra isə həmin Sənan Əhmədovun digər bir videosu yayılıb ki, araşdırıb, yəni qardaşından rüşvət alındığı barədə bir məlumat üzərə çıxmayıb. Sonradan da qeyd edilir ki, yəni istəmirəm qardaşımın ruhunu incitsinlər. Bu cür bir video yayılıb. Bu insanlarda sosial şəbəkədə çox ciddi etiraza səbəb olub ki, şəhid qardaşını üzr istətməyə niyə məcbur ediblər? Siz izləmişsiniz bu videonu. Sizdə bu hadisə necə təəssürat yaradır? Nə dərəcədə doğrudur onun dediyi məlumatı sonra təksib etməsi? Onun özü bunu təksib edərdimi sizcə? Mən hər iki videonu izləmişəm. Amma bilirsiniz, bizim sosial şəbəkələrdə təbii ki, hər cürə insanlar var. Bu sahəyə bağlı olan və bu sahədən tamamilə uzaq olan adamlar var. Və onların əksəriyyəti də ilk görünüşündə hər bir şeyə inanırlar və dərhal həmin hadisənin araşdırılıb və günahkarların cəzalandırılmasını tələb edirlər. Mən hər bir halda düşünürəm ki, məsələ hüquqi həllini tapmalıdır. Bu, bayaq sizin sualınız əsasında dediyim kimi, hər bir şeyin əsasında hüquq dayanmalıdır. Düşüncəmə görə, yəni xüsusi təyinatlarda o vaxtlar ilə xidmət edən onun yaradıcılarından biri kimi düşünürəm ki və apardığı müşahidələr göstərir ki, ümumən onun komandanlığında olan şəxslər belə şeylərdən uzaqdır. Çünki xüsusi təyinatlı o qədər o seçmələrdən, keçmələrdən keçir ki, ora hər hansı bir təsadüfə adamın düşməsi qeyri-realdır. Amma bildiyiniz kimi həmkarınız, səhv etmirəmsə hələ müharibədən öncə Səxavət Məmmədin qəflətən apardığı bir araşdırma hansı ki, onun həbsinə də nəticələnmişdi. Gizir kurslarına rüşvət müqabilində valideynlər şikayət edib cəlb eləmişdilər. Jurnalisti bunu yazmağa və onu da ondan sonra tamamən özləri də bunun üstündə durdular ki, bəli, belə hallar olur. Ondan sonra müəyyən deməli, orada araşdırmalar aparıldı, rəhbərlik dəyişdirildi, müəyyən struktur dəyişikliyi aparıldı və mən daima izləyirəm, soruşuram, deyirlər ki, artıq belə halların qarşısı alınıb. Ancaq yenə də biz görməmişik, bilmirik, belə halların ola bilməsi ola bilər, realdır, mövcuddur. Mən düşünürəm ki, əgər belə bir bəyanat verilmişsə həmin şəxs tərəfindən, şəhid ailəsinin qardaşı tərəfindən,
o hüquqi şəkildə araşdırılıb öz hüquqi qiymətini alınmalıdır. Hər hansı bir jurnalistin yenidən gedib ondan onun təksib edən deməli müsahibə alması mən düşünürəm ki bu bir qədər etki, əxlaqa ziddir. Hər bir işdə bildiyiniz kimi hüquq mühafizə orqanları hər hansı bir şəxsin hər hansı bir deməli qəzetdə, saytda gedən məlumatı dərhal yoxlamaq deməli onların ixtiyarları var, eləyə bilərlər. O ixtiyar sahibidirlər, o olunmalıdır. Mən düşünürəm ki, bu belə qiymətləndirilməlidir. Ancaq onun verilib ya verilməməsini, onun yalnız aidiyyatı orqanların araşdırması cavab verə bilər o sualı. Çox sağ olun, Təhlan müəllim, təşəkkür edirəm. Siz də sağ olun.